İmişli rayonunda şoranlaşan torpaqlar kollektor drenaj sistemlerinin vaxtında təmizlənməsi ilə əkinə yararlı vəziyyətə gətirilib. Aparılan meliorativ tədbirlər torpaqların münbitliyinin artmasına səbəb olub. Bütün bu işler Mərkəzi Muğan kollektorlarının istismarı idarəsinin texnikaları vasitəsilə həyata keçirilib. Ümumilikdə 35.900 hektara yaxın meliorasiya olunmuş torpaqlara 1531 kilometr drenaj və kollektorlar şəbəkəsi vasitəsilə xidmət göstərən idarə hazırda bu istiqamətli işlerini davam etdirir. 2023-cü ildə rayon ərazisində o cümlədən kəndlərdə, yəni Cəfərli, Muradxanlı, Əlqullar, 32-lər, Aranlı, Qızılkənd və s. kəndlərdə 165 kilometr kollektor drenaj sistemi lildən təmizlənmişdir. Həmçinin istismar müddətini başa vurmuş borulu keçidlər dəmir beton konstruksiyalı borularla əvəz edilərək 60 ədəd borulu keçid təmir olunmuşdur. Dövlət Su Ehtiyatları Agentliyinin tərtib etdiyi plan əsasında idarə ötən il bütün tapşırıqları yerinə yetirib. İl ərzində kollektorlar lildən təmizlənib, yararsız hala düşən borular sökülüb və yeni borularla əvəzlənib. Bu da nəticə olaraq kollektorlarda qrunt və sət sularının normal axıdılmasına, torpaqların meliorativ cəhətdən yaxşılaşdırılmasına, şoranlaşmanın qarşısının alınmasına müsbət təsirini göstərib. Hazırda bir çox kollektorlar ildən təmizlənib, bu ildən isə yenidən kollektorların təmizlənməsinə başlanılıb. Əsas və daxili təsərrüfat kollektorların ildən təmizlənməsi və digər təmir bərpaçılarının yerinə yetirilməsi ilə bərabər hal-hazırda dayandığımız xət rayonun əsas daşıyıcı kollektoru olan magistral kollektor, sol sahil kollektorudur. Uzunluğu 17.6 kilometrdir. 2023-cü ildə kollektorun lildən təmizlənməsi öz gücümüz, öz texnikalarımızın gücü ilə və podratçı təşkilatın texnikalarının gücü ilə təxminən 11 kilometrə yaxın lildən təmizlənib istismara tam yararlı hala salınmışdır. Mərkəzi Muğan kollektorlarının istismarı idarəsinin balansında olan kollektorların keçdiyi ərazilər artıq münbit torpaqlara çevrilir. Kollektor drenaj sistemlərinin təmizlənməsi sistemli şəkildə aparılır.